Salam, hər vaxtın xeyir olsun əziz izləyicilər. Biz gördüyünüz kimi növbəti evimizə dəvət olunmuşuq. Evimizdə radiator xəttləri və isti pollar hamısı çəkilibdir və gəlmişik biz radiatorları stanovka eləməyə. Gəldik, burada nə ilə qarşılaşdıq? Gördüyünüz kimi bizim bu otağımız 26 kvadrat metrdir. Bura isə bir dənə radiatorun yerini qoydular. Özü də ki, necə? Alt üst qoydular radiatorlar, gördüyünüz kimi. İndi buradakı ev sahibi burada olmayıb, deyil, mən üstüyə həvalə eləmişəm, ustadakı bu cür işləyibdir. Bura əslində 2 dənə radiatorun yeri qoyulmalıydı. İndi biz məcburan deyil, bir dənə radiator qoyaq da, aradan bölməyək və turba görsənməsin. Olduğu kimində qoşulsun. Görürsünüz, bu cürdə qoşulsun. Bu cürdə qoşulan da, bura biz 28-i gördüyünüz kimi, bu stolun üstündəki radiator qoyacaq. Yəni, bunun hamısını mən ev sahibindən məsləhətləşib qoyuram bura. Mən ona hər üzünü dedim ki, yəni bu 28-ə düzgün döylə belə deyil, məcburuq da orada bir yer qoyur. Başqa neyini bilərik ki? Ona görə əziz izləyicilər, Epilus bu 50% istilikdir. Həm də ki, burada yer məsafə olaraq balacadır. Orada görürəm də bəzi ustalar danışırlar ki, çalpaz qoyurlar, bu hamısından yaxşıdır nədir? Bilsən, hər işin öz gedişatı var. Bu dəqiqə yerindən duran əlinə gedir, 50 manat, 60 manat verir, bir dənə ütü diril alır, deyir, mən ustayam. Halbuki təcrübə yoxdur, heç nədən anlayışı yoxdur. Bildiyinə də danışır, bilmədiyinə də danışır. Ona görə, yəni ki, günü bu gündə hamımız örgənirik. Örgənmək artıqçılıq deyil. Bax, bu qoşulma 50% verir. Çalpaz qoşulmada 75% verir, hər iki safdan olan 100% verir. Yəni, bu məlum məsələdir. O, kimə o sistemi çəkilir, məsələn, alt üst çəkir və yaxud belə çəkir, ona bu xeyr edir danışmaq. Çünki belə altdan danışdırır, ona xeyr eləmir axı. Çünki onun çəkiliş budur, o da yaxşı istilik vermir. Hamısı elədir. Bir dənə gəzək baxın, indi bax, bura, məsələn, 7-8 radiator qoyuruq. Heç nə türkü misalı uzatmağa yerimiz yoxdur, heç uzansa da belə olmaz. Radiator bu qədər olmaz 7-8-ə. Çünki deyir, məcburan deyir, usta deyir, qoyaq da başqa cür neyini bilərik. Budur, bax, görürsünüz, 2 dənə 18-dir, bir dənə də 13 otaqlarımızdır. Yerlər isti poldur, radiatorların yerlərini çəkərək, sonra da kollektoru göstərirsən, nə cür yığıqlar. Budur, burada baxın, görməyəcəklər. Burada 25 kvadratdır, otağımız 25 kvadratdır. Görməyək, bir dənə radiatorun yerini qoydular. Özü də harada bu boyda yerdə. Əgər bunu sən mərkəzdən radiator qoyası olsa, orası 8 ya 9-8 radiator gelir. Bu 25 kvadratlı silər yox. İndi məcburan neyilir? Buradan belə radiator qoyacaq. İndi onu da çəkilişini ilə paylaşacaq ki, görün necə görsənir. Yəni ki, pulumuzu verəndən izləyicilər, düzəlmərini suya verin, işimiz də düzəlmərini tərəf alın. Budur, bax, bu da belə. Burada da alt üst qoyuldu. İndi bura heç, indi buranın məsələn balaca otaqdır, söhbət yox. Hamısını alt üst qoydular burada. Girişdə, çıxışda. Hamısı alt üst qoyuldu. Amma yəni ki, bu qoşulma bu dəqiqənin özündə də görürsünüz, yenə belə çəkirlər. Yəni altdan qoşulma daha yaxşıdır və məsləhətlidir. Qaz sərfiyyatına da xeyr edir. Bax, burada da, eyni bax, burada elədir. Görürsünüz. Bax, burada da o cür çəkilər. Burada isə bu bizim sanuzelimiz və sanitar qovşaqdır. Görürsünüz, buranın məsafəsinə baxın. Orada mənim elimlərdə işlədiyim iş var, bəlkə görmüş olasınız, YouTube kanalında var. Mən oranı elə bir sistemdən eləmişəm ki, pollarla sanuzellərimiz hamısı eyni dərəcədədir. Oran neçə üstünə gəlibdir, heç biri ev sahibinin şərtindən razılaşmıyor ki, yox, çıxıntılı olacaqdır. Amma mən onu getdim, hamısını polla bərabər çəkdim. Orada videoda var, görə bilərsiniz. Burada bizim dəhlizdir. Burada sanitar qovşaqdır. Suşulkan yerlər oradadır. İndi isə əziz izləyicilər, burada kollektorun qoyuluş qaydasına baxın, bunun görünüşünə baxın. Görün necə yığıqlarda. İndi yığılışa baxın. Bir, ikincisindəki vintillər kollektorun.
girişlərində olmalıdır. Bu stipola da, radiatora da hər ikisinə bax, orta hissədən qoyub krantı. Bunu bağladınsa hamısı bağlanır. Sən məsələn radiator işlədib stipolu bağlaya bilmərsən. Onda hamısı, ya gərək bunu açıb bunlarla bağlayasan. Ancaq opşu krant burada girişlərdə olmalıdır, gördüyünüz kimi. Görürsünüz də, yəni videodan baxanda ən azından görülən işə baxırsınız. Kollektor yığılıb ortada bunları qoyulubdur məsələn artıq. Bunu qoyursansa məsələn bu qıraqdan qoya bilərsən. Yəni burada görünür ki, çox naşır ustalardır da. Bilsən əlinə yenə deyirəm 50-60 manat verir, bütüdür, direl alır, qutardı getdi. Mən belə ustayam, mən elə ustayam. Yəni görülən işlər hamısı göz qabağındadır. Görün nə cür işləyirlər, necə işləyirlər. Bax budur da. Bu hökumət verən istiliklə işləyəcək, söhbət yox. Ancaq ona baxmayaraq krantlar olmalıdır. Kollektorun hərəsinin özünün bu vintillər hərəsində bir dənə olmalıdır. Göy və qırmızı da. Gördüyünüz kimi. İndi inşallah bu radiatorları da yığaq. Yığandan sonra onu da çəkilişini eləyəcəm ki, görün yerində necə görsənir radiator. Hamısı türkün misalı uzun yerlərini 2 dənə qoymuşlar ki, heç olmasa 2 yerə bölünsəydi, elə harasa biraz yəni xeyri olardı da, belə deyək. İndi isə bunları yığın eləyim, onda da bir dənə çəkiliş eləyəcəm, onda da baxarsınız ki, radiatorun görkəmi necə görsənir. İndi bir dənə bu radiatoru yığın. İşini görəndə gərək düzgün görəsən. Müştərilər var, bəzi müştərilər də var ki, beləsi var deyir, iş önəmli deyil, əsas pul önəmlidir ki, pul aşağı olsun. Ucuz qiymət işləsinlər, ucuz işin də keyfiyyəti belə olur da. Eləsi var ki, var elə deyil. Sonra da axırda belə olur, kəlli təpəsinə görür ki, mən niyə vaxtında bunu belirləmirdim. Hamısının problemi belə şeylə baş verir. Həmidəki satılan iş deyil, söhbət yox. Yəni bu Bakıda bilirəm də, mən çox ustalar işi satır. İşi öz işləmir, satır. Satılan işlər ki, axırda da belə olmalı ki. Çünki bilməyən ustalara verirlər, ev sahibi də elə bilir ki, bu bilən ustadır da. O da yalandan. Ay, bağ belə, bostan belə, mənim ustalarımdır, nədir yalandan, nədir ki, işi satıb faiz alır oradan. Ustadan alır, yəni ki, 2000 manatlıq iş verirsə, 10.000 manatını, 800 manatını alır. O işdən nə keyfiyyətsiz gözləyərsiniz. Ona görə çalışın, ayıq olun. İşinizi gördürəndə kimlə danışırsınızsa, onu özünə gördürün. Yoxsa baha qiymətə danışıb, işi də satır altında da heç nə, qalırsan belə. Neyinərsən? Ya gərək bunu öldürüb gelib Türkiyə gəlsən, ya da ki, elə də işlədərsən. Mən çox videolara baxıram, yəni özüm də 2003-dən bu işlə məşğulam da, sırf bu işləyəm. Yəni başqa iş görmürəm, aboydur, polpatologdur, belə şeylər mənlik deyil. Mənim işim sırf budur, 2003-dən də bu işlə məşğulam. Yəni bilirik, bunun hər üzünü tanıyana keçirmişik. Nə cür yaxşı sinir, nə cür yaxşı sinir, bunun hamısını spitallarda keçirmişik və kitabında da yazılır ki, bu qoşulma ilə 50% sinir verir. Çalpaz qoşulma ilə 75% verir, hər iki saxtalı olanda 100% verir. Bu məlum məsələdir. İstilik buradan girdisə, türkün misalı, buradan çıxırsa, alt hissə, bu hissə. Yarı belə söyüb olur. Onu kim deyir, desin, boş şeydir. Bu hansı iş ki, hasad deyir, bu iş çətin altdan qoşmaq.
Amma belə Hasan ona görə də ki, kimə nə xeyir edir onu danışır. Hələlik bu qədər əzizlər. İnşallah bunları da stanovka ilə qoşaq, onda da bir çəkiliş edəcəm. Sağ olun. Biz radiatorumuzun kranlarını bağladıq. Ölçünü götürdük, indi atmetikasını vermişəm. Kraştenin yerlərini, deşiklərini açaq. Qarmaqları bağlayaq, radiatorumuzu açaq. Betona düşübdü, ona görə elə çətin gedir. Tam betonludur, ona görə. Kərpiş olanda Hasan da olur. Hə, elədir. Çəkdir, yox. Birazca iki sivil boyan eləməliyik, kimdən deyək. Bak 12'lik mən deşikliyor. Okey, 12'li figur olmayan da beşli. Betonlu de ona göre Sıxıb saxlayıram. kərpişlə deşiklər çipi olur. Ona göre betonda olanda jek etmir. Görsən, hoşdur. Elə vurmaq lazımdır ki, kraşten tərpənməsin. Yerini çox boş deşəndə tərpənir. Kraştenlə vuranda qarmağı bölməlisən. Qıraqlardan olmaz. Elə eləməlisən ki, radiator ortadan qırılmasın. Bu cürdə belə bağlanmalıdır.
Budur əziz izləyicilər. Bu da bizim radiatorumuzun hazırdır qoşulma. Görün necə oldu. İndi kommentariyalarda rəylərinizi gözləyəcəm. Bu iki yerdən qoyulmalıdır yeri. Bir o qıraqdan bəri, bir də buradan qoyulmalıydı ki, radiator bölünməlidir. Bu qədər radiator uzun olmaz. Amma məcburən ev sahibi dedi yoxdur. İndi sizcə, bax, oradan suyun axımı gəlib burayla fırlanıb gedər, yoxsa yox? Əlbəttə ki, yox. Adi bu qoşulma ilə də, çarpaz qoşulmada da su həmişə yüngül olduğuna görə yuxarı qaçır. Çəp gələndə radiatorun yenə bu hissəsi soyuq olur. Kim nə deyir desin, yəni bu boş şeydir, kim deyir, danışır, belə, hamısı nağıl danışırlar. Yalanla deyirlər ki, bax ona görə qoşulma ən qəşəng hər iki saatdan olan bəzi dərəcələr. Hələlik bu qədər inşallah yığaq tutaraq, onda da bir etap çəkiliş edib hamısını paylaşacağım. Sağ olun.